وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Möhtərəm müsəlmanlar, ən birinci təqvə olmağınızı çağıram. Və necə bilirsiniz, Şaban ayındayıq. Və Şaban ayının da özünə xas olan bəzi məsələlər var. Və məsələn, bu ayda Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazandan sonra ən çox oruç tutduğu aydı. Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayda orucu çox tutardı. Necə müminlərin anası Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ümumiyyətlə oruç tutmağı elə idi ki, oruç tutanda deyirdi, bu daim orucdur. Elə bilirdi, daim orucdur. Və hərdən görürsən, açırdı, elə bilirdi ki, oruç tutmur. Yəni, görürsən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem heç bildirmirdi oruç tutanda və ya tutmayıb, bildirmirdi. Və sonra deyir ki, radiyallahu anhə, Ayşə radiyallahu anhə, deyir ki, və ən çox, ən tam şəkildə bütün ayı əvvəldən axıracan bir dənə Ramazanı tutub. Və ondan sonra, Ramazandan sonra isə ən çox oruç tutduğu ay Şaban ayı idi. Buxari, Müslim rivayət edib. Və həmçinin başqa rivayətdə yenə möminlərin anası, möminlərin anası Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ən çox Ramazandan sonra ən çox oruç tutduğu ay Şaban ayı idi. Və bir rivayətdə gəlib ki, Şaban ayını tam şəkildə tuturdu hamısın. Və bir rivayətdə Buxari Müslimdə gəlib bu rivayət həmçinin ki, göstərir ki, tam tuturdu. Və həmçinin Müslimdə gəlib ki, başqa rivayətdə ki, çox hissəsini tuturdu. Çox hissəsini. Nə üçün bu məsələyə toxunur, qardaşlar? Yəni, biz bilirik ki, yəni, bu Şabana aid bəzi əhkamlar var. Ən birinci, bəli, edilən əməllərdən müstəhəbdir ki, bu ayda orucu çox tutasan. Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsidir. Sadəcə bu rivayətlər barədə nə edir? Məsələn, bu rivayət, məsələn, biri gətirə bilər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir rivayəti gəlib ki, o Şabanı hamısını tutub. Və lakin, ümumi cəm eləyəndə rivayətləri, aydın olur ki, yox, ərəb dilində belə bir misal var. Çox bir şeyi görəndə tam kimi də qeyd edirlər. Amma başqa dəlillər göstərir ki, tam tutmuyor. Çünki həmən rivayətdə, Ayşə radiyallahu anh, başqa rivayətdə gəlir ki, sadəcə bir neçə gün tutmazdı. Və özünüz də bilirsiniz ki, həmçinin hədis də gəlib ki, Ramazanla birləşdirməyin. Və bu onu göstərir ki, tam tutmazdı. Tam bir dənə Ramazanı tutub. Çünki Ayşə radiyallahu anh özü deyir bəzi rivayətlərdə ki, tam bir dənə Ramazanı tutardı. Bunu göstərir ki, qardaşlar, bir şey düzgün mövqeyə seçmək üçün, düzgün fikirləşmək üçün o gəlir dəlilləri cəm eləmək lazımdır. Adam bir dənə dəlillə gedəndə görürsən, səhvə düşə bilər. Səhvə düşə bilər. Ona görə görürsən, cəm eləyəndə haqq aydın olur. Düzgün mövqeyi, düzgün fikirləşməyə aidin olur. Və rahat olur, insan haqqı biləndə rahatlaşır. Və həmçinin, qardaşlar, həmçinin bu məsələyə aid, həmçinin bir rivayətdə gəlib ki, bəs Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, Ramazanın ortasından oyuna oruç tutmayın. Baxmayaraq, bu hədis səhih olmasa da, lakin Şeyx Albani bəzi alimlər hədisi qüvvətləndiriblər, çünki bu barədə hədislər olduğuna görə. Deyirlər ki, əsli var. Lakin bu hədisi necə başa düşür ki, bu da məsələdir. Yəni, biri gətirə bilər ki, Ramazanın ortasından oynasını tutmaq olmaz. Sadəcə Şeyx bin Bəz, rahimahullah, yəni bu hədisə ona deyəndə, ərz eləyəndə, o da dedi ki, orada söhbət gedir ki, tutmayıb, yarısından sonra tutana aiddir. Amma məsələn, o adam ki, tutur, və daim oruç tutursa, ona aid deyil. Məsələn, özü də bilirsiniz ki, baxmələ, hədisin düzdə ətrafında söz-söhbət var. Çünki 13-ü, 14-ü, 15-i var. Hər həftənin 1-ci, 4-cü günlə oruc var.
Ona görə bu ona aid deyil. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, orucu tutun Ramazanla birləşdirməyin. Deməli, ikinci 15-də də tutmaq olar. Baxma, hədisdə zəiflik var, və lakin ola bilsin hədis, yəni hikmət budur ki, yəni görsənir ki, kim əvvəli tutursa, sonra ya kim axıra yaxın tutursa, əvvəlidə də, əvvəlini də tutsun. Əvvəlini də bir neçə gün tutsun. Yəni bir dəvət eləyir, həvəsləndirir. Səbəb olmaq istəyir. Hərdən şəriətdə hikmətlər var, hərdən bəzi əmirlər edəndə. Və bu hədisə də cavab, bax, budur yəni. Hədis birdən eşitsəz, bəs hədis var ki, bəs 15 gündən sonra tutma olmaz. Yox. Birinci o hədis ətrafında söhbət var, ikinci də söhbət orada, o alimlər deyiblər ki, bəyən elmir, tutmayıb ikinci yarıda tutmaq. Amma kim ki tutur, sonra yenə tutur, o birinci yarıda, ikinci yarıda, o inşallah o qadağana aid deyil. Və ümumiyyətlə, Şaban ayı barədə yenə uydurma hədislər çoxdur, yəni uydurma rivayətlər çoxdur. Uydurma fikirlər çoxdur, bidətlər çoxdur və sadəcə xüsusiyyətlərindən məsələn bu ay barədə. Birinci, Şaban nə üçün deyilib? Yəni, alimlər məhz bu ayı Şaban deməyi ixtilaf ediblər. Cürbəcür rəylər var, lakin İbn Həcər və həmçin bəzi alimlər tərcih olunan rəy, o fikir odur ki, qövl, ki o min şəab sözündəndir, yəni ayrılmaq. Çünki Şaban Rəcəblə Ramazanın ortasındadır. Rəcəb haram aydı. Haram ayda bilirsiniz ki, döyüş eləmək olmazdı, hücum eləmək olmazdı. Elə ki, Rəcəb qutarırdı və bilirlər ki, Ramazan da oruc aydı. Neynirlər? Gedirdilər axtarışa, gedirdilər, ola bilər döyüşlər olsun və s. ayrılırdılar yəni. Çünki Rəcəbdə oturmuşdular, heç dənəmirdilər. Elə ki, Şaban girdi, ayrıldılar. Ayrıldılar, ad münasib idi, ona görə bu aya Şaban dedilər. Bu, yəni, deyirlər alimlər bəziləri ki, nə üçün Şaban deyiblər bu aya. Və həmçinin, qardaşlar, bu ay barədə, yəni fəzilətləri barədə, həmçinin Usamə ibn Zeydin İmam Nəsai rivayət eləyib, deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem, Usamə ibn Zeydin rivayətində deyir ki, deyir, bir gün dedim ki, ya Rasulallah, biz səni Şabanda necə oruç tutursan, ha, o cür başqa aylarda oruç tutmamı görmədik. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bəli, bu ay elə bir aydır ki, insanlar çoxsu qəflətdə olur. Ramazanla Rəcəbin ortasında olduğuna görə. Və həmçinin, deyir ki, bu ayda əməllər qalxır göyə. Və mən istəyirəm ki, mənim əməllərim barədə xəbər verəndə, bax, mənə Allah tala bilir, xəbər verəndə desinlər ki, mən orucu idim. Və İmam Şeyx Albani, rahiməhullah, deyir ki, bu hədis həsəndir, yəni məqbuldir. Yəni, bu hədisdə necə fikir verirsiniz, qardaşlar, Usamə ibn Zeydin rivayətində? Peyğəmbər sallallahu aleyhi ve sellem məhz Şabanda oruç tutmağının səbəbi, iki dənə səbəb qeyd elədi. Birinci dedi ki, bu ayda çoxsu qəflətdə olur. Çünki Rəcəb qutardı, haram ay idi və bilirlər ki, sonra bir aydan sonra Ramazan gəlir, oruc ayı, ona görə çoxsu öz işlərlə məşğuldur. Yəni, hazırlıq gedir, başlığa qarışır dünyaya. Ona görə ibadətdə zəifləmə olur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, ona görə səbəblərdən biri odur ki, cəmaat qəflətdə olur. Ona görə bu hədis göstərir ki, qardaşlar, qəflətdə edilən ibadət fəziləti çoxdur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem qəflətdə olan ibadətə üstünü verirdi. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ən əfzəl namaz 5 vaxtdır. Yəni, 5 vaxtdan sonra ən əfzəl namaz nədir? Gecə namazıdır. Çünki niyə? Çünki qəflətdə olursan. Qəflətdə olsan, sübh namazının sünnəti deyil. Bax, mənə fəzilətləri var. Sübh namazının sünnəti, fəziləti var. O, nə ki fərzi? Başqa sünnətlər, duha. Və lakin deyir ki, 5 namazdan sonra ən əfzəl namaz gecə namazıdır. Çünki insan qəflətdə olur. Qəflətdə olanda ibadət daha savabı çox olur. Həmçinin insanların qəflətdə olan vaxtı, ibadət biraz ağır olur. Və hələ ona görə savabı da çoxdur səbəblərdən biridir. Çünki nə üçün? Əgər hamısı, məsələn, oruç tutandı Ramazanda, hər rahatdır da,
Görürsən, bu da orucdur, bu da, biraz rahatçılıq gəlir. Amma elə ki, tutmur çoxsu, sən tutursan. Aynındır. Məsələn, hamı gedir harasa, məsələn, yaddanına çıxıb, amma sən 30-dən dərsdə, məsələn. Hə, yəni, cəmat qəflətdə olanda ibadət biraz çətin olur. Biraz çətin olur. Bu da hikmətlərdəndir, Allah-u Teala yəni, savabı artırır. Və həmçinin, qardaşlar, yəni, deməli, faydalardan həmçinin Peyğəmbər sallallar sənə tabi olmaq. Peyğəmbər sallallar sənə tabi olmaq, xüsusən də Ramazanda oruç tutmaq, həmçinin Peyğəmbər sallallar sənə tabi olmaqdır və bu da Allah-u Teala əmridir bizə. Allah subhanahu teala hər yanda o vaxt ki, buyurur ki, mənə tabi olun, dərhal deyir ki, və Peyğəmbərimə tabi olun. Sallallahu aleyhi ve selləmə. Və həmçinin qardaşlar, nafilə ibadətin fəziləti. Nafilə ibadətləri ləğv eləmək, tərk eləmək olmaz. Nə sünnətlər, namazın sünnətləri, nə orucun sünnətləri, nə başqa ibadətdən sünnətləri. Və həmçinin qardaşlar, bu hədis göstərir ki, insan fərzə başlamamışdan qabaq ona hazırlaşmalıdır. Ona uyğun olan ibadətlə. Məsələn, tutaq ki, sünnət qılırsan, fərz rahatlaşır. Oruc sünnətlərini tutanda, Ramazan orucunu tutanda rahat olur. Onu göstərir ki, ibadətə hazırlaşmaq lazımdır. Hazırlaşmaq lazımdır. Və həmçinin qardaşlar, həmçinin günahların, çalışmaq lazımdır ki, günahları uyuyasan, Allahdan bağışlamamı diləyəsən. Fikir ver, Peyğəmbər sallallahu aleyhi ve sellem orucun səbəbini dedi Şabanda. Ən birinci səbəb nədir? Ki, yəni qəflətdə olan vaxtdır ona görə. İkinci də əməllər qalxan vaxtdır. Əməllər gündə qalxır. Xəbər verirlər gündə. Və həmçinin həftəlik var. Və həmçinin var illik. İllik. Məsələn, fikir verirsiniz həftəliyə, birinci, dördüncü gün mələklər dəyişən vaxtı. Onda da deyir ki, səbəblərdən biri orucun, ki, istəyirəm mənə barədə, desinlər ki, mən orucam. Bu da illikdir, Şaban ayında. Şaban ayında ki, istəyir ki, bildirmək ki, məndən xəbər verəndə desinlər, mən orucam. Həmçinin göstərir, qardaşlar, orucun ibadətin əzəmətliyin. Namaz yox, həc yox, zəkat yox, İslamın əhkamlarından və ya başqa əməli yox. Məhz oruc. Ona görə oruc, qardaşlar, əzəmətli ibadətdir. Və həmçinin, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve selləm ikinci səbəbin qeyd eləyəndə deyir ki, istəyir əməllər qalxan vaxtı, ona görə insan fikir verməlidir özünə. Bax, Peyğəmbər sallallahu aleyhi ve selləm, Peyğəmbərdir, keçmiş və gələcək günahları yuğulub. Və lakin, həris idi, Allaha dua edir ki, yarın mənə sabit et. Allaha sıxınırdı daima. Bağışlanmağını deyirdi, gündə 70 ya 100 dəfə əstəğfurla deyirdi. Gecə namazları fərz idi, qılırdı ona, ona fərz idi. Çox vaxt oruc idi, fürsətlərdən istifadə edirdi, cəmat qəflətdə olanda. Baxmayaraq, Peyğəmbərdir. Ona görə, qardaşlar, bunların hamısı bizə nədir? İşarədir ki, biz də həris olaq, biz də diqqətli olaq, çalışaq. Və həmçinin, qardaşlar, Ramazan ayına, Şaban ayına toxunanda həmçinin yaddan çıxanma lazım deyil ki, bəzi bidətlər də var. Məsələn, deyirlər ki, güya ki, Ramazanın ortasında 100 rükət namaz var. Hər rükətdə Fatihədən sonra, özü də imamla qılınır. Hər rükətdən sonra imam 10 dəfə İxlas surəsini oxuyur və s. və s. Bunlar hamısı, yəni, səhih deyil. Və ya, məsələn, tutaq ki, Şaban ayının, məsələn, ortasının xüsusi ibadətə ayırmaq. O da bidədir. O da bidədir. Və həmçinin, qardaşlar, görür ki, 6 rükət namaz var Şaban ayının ortasında. Yəni, onu qılsan, bəlalar səndən uzaq olar, ömrün uzanar və s. və s. və s. Bunlar hamısı səhih deyil. Bunlar hamısı uydurmadır. Sadəcə bir hədis var. O hədis ətrafında da söz-söhbət var. Lakin bəzi alimlər
hədisi həsənləşdiriblər. Yəni məqbul dərəcəsinə çatdırıblar. O da şahidlərin olduğuna görə çox başqa hədislərin. O hədis də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, deməli Allah Subhanahu taala Ramazanın ortasında öz qullarına nəzər salır, baxır və hamısını bağışlayır iki nəfərdən başqa. İki nəfərdən başqa. Ramazanın ortasında iki nəfərdən başqa Allah taala hamısını bağışlayır möminləri. İki nəfər kimdir? Bir müşrik, yəni şirkliyən, bir də müşahin, yəni şiddətli paxıl o iki nəfəri bağışlamır. Bu hədis qardaşlar işarədir ki, insan əgər bağışlanmağı istəyirsə şirkdən çəkinməlidir və həmçinin də paxıllıqdan çəkinməlidir. Birinci Allah haqladı, ikinci qul haqları. Yəni necə ki Allahın haqlarını pozan əməllərdən çəkinirsən, qul haqlarını da pozan əməllərdən gələk çəkinəsən qardaşlar. Bax, belə tərbiyələndirir dilimizi. Bax, bu Şaban ayında bəzi faydalardır, qardaşlar, qeyd etdik. Allah subhanət hələ bizə eşi faydalardan etsin. Allah müsəlmanlara kömək olsun. Aqulu həzə və astaghfirullah əli və ləkum və lisə ilil müsləmin min kulli zəmb əstaghfiruhu innəhu huvəl ğafurur rəhim.